Bu gün İslam ənənəsi və həyat tərzinə dair artan bir diqqət vardır. Eyni zamanda ekstremizm və fundamentalizm İslamın mühafizəkar, ənənəvi və mərhəmətli olması ilə də bağlı geniş müzakirələr vardır. Ancaq biz başa düşməliyik ki, bütün bunlar heç də yeni deyil. Quran və Sünnəyə diqqət etsək, bu şeylərin hələ İslamın ilk günlərindən mövcud olduğunu görərik və buna görə də narahat olmağa ehtiyac yoxdur. Biz bunların öhdəsindən gəlmişik və yaxşı təcrübəmiz vardır. Bəzi insanlar İslamı meydan oxumağa çalışır və biz də sanki bunları yeni və heç də belə bir şey olmamış kimi düşünürük. Lakin biz həmişə alimlərin çinlərində dayanıbışıq. Yəni hər zaman onların fikirləri dəstəyçimiz olmuşdur. Və onlar İslam ənənəsi haqqında çox maraqlı cavablar veriblər. Həmçinin İslam haqqında ilk fikir yürüdüb müzakirə edənlər də məs alimlərimiz olmuşdur. Bu həqiqətən heyratamızdır. Fəxruddin Razi və ya İbn Kəsir kimi alimlərin əsərlərini oxusaq Orada əvvəlcədən özlərinin qoyduğu suallara necə cavab verildiyini görə bilərik. Çünki onlar həmişə Allahın kitabı barəsində düşünüb onunla hərəkət ediblər. Ən gözəli də budur ki, alimlərimizin sualları düzgün anlayıb işıqlandırmaq və cavablandırmaq qabiliyyətləri var idi. Çünki onların həm də mümin torpaqları var idi. İman kimi bir toxum əkildiyi yerdə onun meyvəsi böyüyər, tikanlı bir kola çevrilə bilməzdi. Klassik əsərlərimizin hamısını oxuyun. İmam Gəzali, Fəxruddin Razi, Qurtubi, İbn Kəsir və s. kimi məşhur alimlərimiz vardır. Bu cür alimlər ağlımıza gələn, qarışımıza çıxan bir çox sualları cavablandırıblar. Sualların fəlsəfə, əqidə ilə bağlı olması və ya mənəviyyat, sosial məsələlər, əxlaqi, etik məsələlər və etik dilemmalarla bağlı olması fərq etməz. Hamsını cavablandırıblar. Yəni ki, bütün bu anlayışların hamısı İslamda var və biz bunlarla qürur duymalıyıq. İslami bir qürur. Özünü bəyənməyə Heyrətamız bir intellekt səviyyəsinə malik olan uləma, yəni alimlərimiz əsrlər boyu Quran və sünnə ilə İslamı təmsil etdilər, müdafiə etdilər və bizə çatdırdılar. Artıq bu məlumatları əldə etmək və çağdaş, yəni müasir şəkildə çatdırmaq isə bizim işimizdir. Çünki artıq bəzi dillər 11-ci, bəziləri isə 15-ci əsrdən etibarən arxaikləşib və mənaları tamamilə anlaşılmaz olub. Biz sadəcə bunu müasirləşdirməliyik. Bunun üçün biz yenidən Quran və sünnə kəşf etməli deyilik. Quran və sünnə daim olub və dəyişməzdir. Yenidən nəsə ixtira etməli deyilik. Çünki bizim klassik ənənələrimiz var və biz belə böyük alimlərin çiyinlərində dayanmışıq. Bu tipdə daha çox video üçün YouTube-da bəyinə kanalına abunə olmağı unutmayın.